Salam, hər vaxtınız xeyir olsun, hörmətli tələbələr, hər birinizi xoş gördüm. Mən Gönçə Dadaşova, Magistrol Tədris Mərkəzinin ingilis dili müəllimi. Bugün sizlərlə magistratura imtahanına düşən ən vacib bölmələrdən biri oxu mətni üzərində işləyəcəyik. Bildiyimiz üzrə oxu mətnləri magistratura imtahanı üçün iki tip olur. İki mətnimiz olur imtahanda, onlardan biri paraqraflı, digəri isə sadə mətndir. Ekranda gördüyümüz bugünkü mətni biz sizinlə bugün analiz edəcəyik. Mətnimiz paraqraflıdır. Və gəlin birlikdə baxaq. Hal-hazırda bizim mətnimiz 6 paraqrafdan ibarətdir, 6 kiçik paraqrafdan və mətnimizdən 5 sualdan ibarət olur. Birinci sualımız true-false formatındadır. Baxaq birlikdə. True-false və yəni ki, doğru yoxsa yanlış. Mətndə bizdən bir məlumat verir, cümlə verir və mətnə əsasən bizim onun doğru və yaxud da yanlış olmağımızı təsdiqləməyimizi istəyir. True-false, belə deyək ki, sual formatı bizə 4 tip sualdır və bu sualları biz tamına tam işləsək, bizə 1 tam bal verəcəkdir. 4-dən 3 sualı işləsək, bizə 0.5 bal verir, bildiyimiz üzrə. 2-yə 2 işləsək, artıq bizim balımızı kəsilir. İkinci sual tipimiz isə which of the statements can start the first paragraph? Və yəni ki, hər bir mətndə, paraqraflı mətndə bir paraqrafın başlanğıcı boşluq hissə verirlər. Və bu boşluğu biz bu sualı əsasən doldurmalıyıq ki, mətnə əsasən hansı cümləmiz doğrudur, yəni doğru gəlir. Üçüncü sualımız isə cümlə tamamlamadır. Bu da bir tam bal verir. İkinci sualımızda, üçüncü sualımızda bir tam bal verir bizə. Cümlə tamamlama deyəndə biz onu qısa keywordslər vasitəsilə işləyəcəyik. Və dördüncü sualımız isə hər bir mətndə olduğu kimi qara hərflə verilən bir söz var. O sözün biz mətnə əsasən leksik izahını istəyəcək bizdən. Biz onu tapıb yazmalıyıq. Bu da bizə bir tam bal verir və ən sonuncu sualımız açıq tipli sualdır. Hər bir mətndə 5-ci sual açıq tipli sual olur. Açıq tipli sual nə deməkdir? Açıq tipli sual o deməkdir ki, biz oraya hər hansı bir cavab yazacağıq. Xeyr. Sadəcə cümlələr verir, onun doğru və yaxud da yanlış olduğunu, sadəcə mətndə o suala cavab varmı, yoxsa yoxmu, onu biz tapmalıyıq və bizə bu suallar sual əvəzlikləri vasitəsindən verilir. How much, nə qədər, what, nə, hansı, why, niyə, how often, nə qədər tezliklə, why, niyə kimi suallardılar. Bunları biz tam işləsək, bizə bir tam bal verəcəkdir. İndi keçək mətni işləməyə. Əsas vacib odur ki, imtahanda biz qısa müddət ərzində bu iki mətni işləməliyik və ondan ötürü də biz dərs müddətində öyrənirik ki, mətnləri necə tərcümə etmədən ən qısa yolla işləməliyik. Baxaq, deməli, heç vaxt biz mətni birinci və 5-ci sualdan işləmirik. Niyə? Çünki bizə çox vaxt aparır, biz də o imtahan müddətində vaxtla yarışdığımız üçün. Ən çox məlumat 1 ilə 5-ci sualda lazım olduğu üçün biz 2-ci, 3-cü, 4-cü sualdan başlayırıq. Gəlin birlikdə qara hərflə verilən sözün izahına baxaq. Attraction, cəlb etmək deməkdir. Bilirik ki, bir də attraksiyon mənasını verir. Mətndə bizə Madame Tussauds muzeyindən danışılır. Biz bu muzey haqqında verilibdir, tarixi, muzey kimin adına yaradılıbdır. Onunla bağlı baxaq suallara cavab verir. Attraction cəlb etməkdir. Hər bir mətndə bu qara hərflə verilən sözün biz mətnə əsasən mənasını istəyir. When in the passage deyəndə mətnə əsasən mənasını biz tapmalıyıq. Baxaq, deyir ki, this is the museum of Madame Tussauds, the most popular tourist attraction in London. Bu muzey Madame Tussauds muzeyini ən çox belə deyək, turist cəlb edən, Londonda ən çox turist cəlb edən yerlərdən biridir. Bildiyimiz kimi artıq biz bir məkandan danışırıq. Ona görə də baxırıq. An interesting or enjoyable place to go or to see. Biz burada place sözünü, interesting, enjoyable sözünü görüb, burada attraction sözünə əsasən yer məkandan danışdığı üçün verə bilirik. Niyə A variantını vermirik? Çünki burada showing a skill, bacarıq göstərməkdən danışır. Niyə B-ni vermirik? Fact of being similar another person or thing, bənzər olmaq faktından danışır.
digər bir insanla, əşya ilə bənzərlikdən danışdığı üçün. A symbol rather than a representing numbers, hər hansı bir rəqəm sözlərin təqdimatından danışdığı üçün verilir. The act or the process of finding the size, ölçünü tapmaq hər hansı bir dərəcədən danışdığı üçün bizim mətnin paraqrafı ilə heç bir əlaqəsi yoxdur. Ona görə də year, uninteresting and enjoyable və play sözünə əsasən keywords kimi Y variantını götürə bilirik. Keçirik 303-cü sualımıza. Gördüyümüz kimi cümlə tamamlamadır. Cümlə tamamlamanı biz ən qısa yolu keywordslər, yəni açar sözlər vasitəsilə tapa bilirik. Bənzərlik, baxırıq. Lots of photos and measurements are taken by sculptors in order to. Bir sual içərisində bu cümlənin daxili mətndən biz bu cümləni tapmalıyıq və tamamlamalıyıq. Baxaq. Lots of the measurements and by the sculptors in order to. Mətndə bizdə in order to sözünü tapırıq 3-cü paragrafda verilir. Gördüyümüz üzrə. In order to, sonra baxırıq sculptures, bəli varımızdır. Lots of photos and measurements, bir çox şəkillər və ölçülərdən danışır və gəlin birlikdə baxaq. Obtain nə deməkdir uşaqlar? Baxaq. Deməli, obtain əldə etmək, qazanmaq. Get, gain sözləri ilə birbaşa sinonimdir. Biz də burada gördüyümüz kimi obtain sözünü sinonimlərini bu variantlar içərisində tapacaq. Getdir, gaindir. Make-dən silirik, make silirik C variantını. Spoil, xarab etmək, körlamaq deməkdir. Qalan yerdə B və Y variantı. Arxasını oxuyuruq cümləni. Baxaq. Gördüyümüz üzrə cümləmizdə obtain a perfect likeness, mükəmməl bənzərlik əldə etməkdən danışır. İndi gəlin baxaq. Approximate size təqribi ölçüdən danışır. Bizə mükəmməl bənzərlik deyəndə dəqiq ölçü lazımdır. Ona görə biz B variantını silirik. Ideal similarity və ideal bənzərlik və perfect likeness mükəmməl bənzərlik. Birə-bir cavabdır. Deməli, biz nə edirik? Y variantını götürə bilirik. Heç mətni birbaşa oxumadan da biz belə xırda yollarla tapa bilirik, qısa yollarla. Keçək ikinci sualımıza, ən rahat olan sual növlərindən biridir. Which of the given sentences statements can start the first paragraph? Dördüncü paragrafın başlanğıcı nə ola bilər? Daha diqqətlə baxaq bura, zəhmət olmasa. Deməli, boşluq üzrə dördüncü paragrafda boşluq verilibdir və bizdən bu cümləni, bu paragrafı tamamlamağımızı istəyir. Bu boşluğa biz elə bir cümlə yerləşdirməliyik ki, bütün mətni paragrafa deyək ki, bütün bu paragrafa uyğun gəlsin. Baxaq birlikdə. Deməli, as a child, she learned, ondan ötürü bunu işləməyin 3 yolu var yoldaşlar. İkinci cümləni oxuyuruq, bütöv paragrafı işləyirik və mübtada xəbər yerləşməsini, yəni burada havada qalan mübtada deyilən bir belə deyək, nüans var, ona diqqətlə baxmaq lazımdır. Gəlin baxaq. Deməli, deyir ki, as a child, she learned how to make wax models of people and later went to Paris. Uşaq ikən o deyir, wax modellər düzəltməyi öyrənir, insanların mumya modellərini və sonra Parisə gedir. Biz artıq paragrafdan bilirik ki, bu Madame Tussaud'un həyat və yaradıcılığı haqqındadır. Deməli, baxırıq sonra mübtada və xəbərə. She qadın cinsi, learned isə she mübtadaya əsasən bilirik ki, xəbərimiz təkdədir. Biz xəbərin təkdə və mübtadanın təkdə olan bir cümlə tapmalıyıq. It was difficult to pursue melodies for making wax figures. Baxırıq, it was. Bəli, mübtada və xəbərimiz təkdədir. Amma cansızdırlar. Ona görə A variantını silirəm. Celebrities məşhurlar cəmdədir. They. V isə cəmdədir. Ona görə biz artıq bu variantı da silirik. Bizə təklər lazımdır. A lot of sightseeing places cəmdədir, amma cansızdır. Həmçinin də silirik. Variantında mübtada xəbər uzlaşmasına görə silməliyik. The collection of wax figures kolleksiyadan söhbət gedir. Bəli, təkdədir. Xəbərimdə təkdədir, ancaq cansızdır. İndi baxırıq. Madame Tussaud canlıdır və təkdədir. She was.
Xəbərimizdə təkdədir. Deməli, artıq biz variant olaraq C-ni seçirik. Tərcüməyə baxanda isə Marie Tussaud was born in Strasbourg in 1765. Madame Tussaud'un 1765-ci ildə Strasbourgda anadan olduğundan danışır. Deməli, biz paraqrafa əsasən C variantını götürə bilirik. Və növbəti sualımız true false. Birlikdə gəlin baxaq. True false dediyimiz kimi bunu işləməyin qısa yolları var. Yoldaşlar, birlikdə gəlin baxaq. True false nə deməkdir? True doğru, false yanlış. Yəni ki, bizə verdiyi cümlənin bu sual deyil, artıq bir məlumatdır. Mətn əsasən bir məlumat verir. Bu məlumatın doğru və yaxud da yanlış olduğunu biz mətn əsasən sübut etməliyik. Əlbəttə, bunu da işləməyin qısa yolları var. Necə işləyirik? Belə, açar sözlər vasitəsilə ən vacib rol isə sinonimlərdir. Biz sinonimləri yaxşı əzbərləməliyik. By traveling all around England, Mary displayed the figures made from books. Biz nəyə diqqət edirik true false işləyərkən? Xüsusi isimlərə diqqət edirik, sayılara, illərə diqqət edirik. Əlbəttə, məhdudlaşdırıcı ifadələrimiz də var. Onlara da baxmalıyıq. By traveling all around England, Mary displayed the figures made from books. England, baxaq. England sözü harada adı keçibdir? Baxırıq 4-cü paraqrafımızda. Başqa heç bir yerdə England sözünü yazmıqlar. Deyir ki, then in the 1802, Mary moved to England touring around the country with her exhibition of fox figures. 1802-ci ildə İngiltərəyə köç edərək bütün ölkəni gəzib, o öz mumiyaları ilə və mumiya sərgisi ilə birgə. Baxaq, burada da deyir ki, İngiltərəni gəzərək o öz mumiya modellərini nümayiş etdirmişdir. Displayed and exhibition. Nümayiş etdirmək sinonimlərdirlər. Belə bilirik ki, biz sinonimlərə diqqət etməliyik. Ona görə də true götürürsünüz. Növbəti sualımız 301.2 true false'ın digəri. Princess Diana model is one of the examples to royalty shown in the exhibition. Yoldaşlar, dediyim kimi xüsusi isimlərə diqqət edirik. Princess Diana adı bircə dənə keçibdir 6-cı paraqrafda adı və bildiyimiz kimi baxaq deyir ki, Prinsessa Diana kraliyyət ailəsinin bir üzvü olmuşdur, yeganə bir üzvü olmuşdur və burada da həmin cümləni vurğuladığı üçün biz bunu true götürürük. Sonra bəzi məhdudlaşdırıcılarımız var, işləyərkən true false-u baxırıq, hansılar var onlar? Only, diqqətli olaq, just, same, less, all, always, always. Bu məhdudlaşdırıcılar əgər bizim true false-umuzda işlənibdirsə də sual növlərində, deməli 60% hallarda bu cümlə səhvdir. İndi biz bunu sübuta yetirməliyik. Baxın, less burada verilibdirsə, less sözünün həm də sinonimləri də var. Az, qıtlıq deməkdir, shortage. Lack, çatışmazlıq, azlıq. Məhdudlaşdırıcılar nədir, yoldaşlar? Məhdudlaşdırıcı cümləni belə deyək, yanlışa doğru aparır. Misal üçün, deyək ki, Gəncədə həmişə hava yağışlı olur. Yalnız hava yağışlı olur. Məhdudlaşdırıcı bu demək. Biz burada əgər həmişə yalnız sözünü istifadə ediriksə, deməli, bu məlumat yanlışdır. Baxaq. Deyək ki, less veribdirsə, biz artıq bunu görürük və deyirik ki, bəli, bu deməli səhvdir, ancaq sübut etməliyəm. It took less than 14 days to create Molly's curly hair. Sadəcə 14 gün lazım olubdur ki, Molly sıqıvrım saçlarını yaratmaq üçün. Gəlin baxaq birlikdə. Biz necə tapırıq? Curly hair, Molly's curly hair-ını mətnin içərisində tapırıq. For example, it took 450 hours to create Spice Girl Molly's famous curly hair veribdir. 450 saat lazım olubdur ki, bu qıvrım saçları düzəltsinlər. Bizdə burada neçə gün deyir? 14 days, 14 gün deyir. 14 gün, amma 450 saatı hesablayanda 17-18 gün edir təxmini. Deməli, biz nə edirik? Bunu false götürürük. Necə tapdıq? Less'in, belə deyək, less varsa səhvdir və sübut edirik, hesablayırıq, tapırıq mətnə əsasən. Sonra 301.4-cü sual. Baxırıq. In the mid
30s of the 19th century, Mary began to live in London. 19-cu əsrin orta 30'larında Mary Londona köç etmişdir, yaşamağa başlamışdır. Baxırıq, 19-cu əsrimiz bilirik ki, neçənci illərə təsadüf edir? 1800-cü illərə. 1800-cü illərə. Orta 30'lar deyəndə 34'dən başlayırıq. Bizim də mətnimizdə 1835-ci il 70 yaşında she finally settled in London. Baxırıq, 1835 orta 30'lar, 19-cu əsr və köç etmişdir. Settle in, to live in London. Birə-bir cavabımızdır. Deməli, biz bunu turu götürəcək başlar. Beləliklə, ən sonuncu sualımız, açıq tipli sualımızı işləməyin yolu. Baxırıq, diqqətli olaq. Deməli, 305-ci sualı işləməyin yolu. Bəzi sual və vəzifələr vasitəsilə biz bunu işləyirik. Necə olur? How much how many hər ikisi nə qədər deməkdir? Aralarındakı fərq odur ki, biri sayılan, digərisi sayılmayan isimlərlə işlənilir. How much-ın mətnə əsasən 90% hallarda cavabı yoxdur, ən qısa yolu. Əgər cavabı varsa, necə onu biz sübut edə bilərik? Mətndə a little ifadəsi az, biraz sayılmayan isimlərin qarşısında yazılır. Little ifadəsi görürüksə, biz o cümləyə daha diqqətli baxıb, bu sualın mətndə cavabı varmı, yoxmu ona baxmalıyıq. Mətni oxusaq bilərik ki, how much wax is used in making a wax figure işlənir. Sualın cavabı yoxdur. Yəni ki, nə qədər mumya istifadə olunubdur mumya modelləri düzəltmək üçün. Baxırıq how many. How many nə qədər deməkdir? Bizdən dəqiq say, ölçü, miqdar istəyir. Sayılan isimlərlə istifadə olunur. Bunu tapmağın bir yolu. Misal üçün deyirəm ki, teacher can speak in English, Russian, and Azerbaijani language. Biz burada saya baxırıq. Neçə say dilimiz var? English, Russian, Azerbaijani. Dəqiq 3 say verilibdir. Deməli, biz how many cavab tapa bilirik. Yox, əgər bizə desək ki, cümlədən can speak in English, Russian and etc. və s. Say bizdə məlum deyil, ona görə də biz cavabı götürmürük. Növbəti sualları işləmək üçün biz nəyə diqqət etməliyik? Mətndə həmişə sadalama, yəni vergül vasitəsindən və bağlayıcısından verilən cümlələrimiz var. Baxaq. Misal üçün, əgər cümlə sual və vəzifələrin içərisində what, which bu sual və vəzifələrindən sonra are xəbərinin cəhində gələrsə, what kind of what type of sort of bu tip suallar varsa biz mətndə sadalama axtarmalıyıq. Sadalama nədir? Həmcins sözlər. Vergül vasitəsindən verilən bir neçə. Misal üçün, gördüyümüz kimi cümlədə var Tony Blair, David Beckham, Brad Pitt and Elvis Presley. Burada adlar sadalanıbdır vergül vasitəsilə və bağlayıcı vasitəsilə. Deməli, biz bu suala cavab tapa bilərikmi? Bəli. Əsasən, sadalama such as sözlərindən sonra gəlir. Such as. What are the most famous wax models displayed in the exhibition? Hansı məşhur modellər nümayiş olunmuşdur sərgidə? Baxaq,
bizdə veribdir. Princess Diana has been overall the favorite several years and other popular figures include Tony Blair, David Beckham, Brad Pitt and Elvis Presley. Vergül vasitəsindən və bağlayıcı vasitəsindən bizdə sıralamanı vermişdir. Deməli, biz suala cavab tapa bilirikmi? Bəli. Belə deyək, tərcüməsiz işləyə bilirik əlbəttə 70% hallarda, amma bəzi suallar var ki, onlarda bizə artıq tərcümə vacibdir. Why are the figures thrown in the exhibition made from books? Why cavabını biz əksər hallarda mətndə görmürük. Niyə nümayiş olunmuşdu bu sərgidə? Biz cümləni oxusaq görərik ki, verilməkdir səbəbi. Səbəbi olsa because, in order to sözlərindən sonra verilməlidir. How often deyəndə bizdən tezlik istəyəcəkdir. Cavab olaraq biz mətndə once, twice, once a year bu kimi ifadələrlə biz tapa bilirik. How often are the visitors allowed to visit the museum? Hansı tezliklədir? Belə deyək, ziyarətçilər baş çəkə bilirdilər muzeyə. Gəlin baxaq, mətndə var. On most of days of the year. İlin bir çox günlərində deməli, tours of the visitors can be seen outside Madame Tussauds. Yəni ki, ziyarətçilər Madame Tussauds muzeyinin qarşısında növbədə gözləyirdilər. Hansı vaxtlarda? İlin bir çox günlərində. Deməli, cavabımız var. Dördüncü sualda götürürəm. Why do a lot of tourists agree to wait in lines? Lines sözünü görürük, queue sözünü gördük, növbə deməkdir. Və biz baxırıq. Why do a lot of tourists? Niyə razı olurdular ki, bu sırada gözləsinlər? Or wanting to get in and see some of the most famous people in the world. Dünyanın bütün məşhurlarını görməkdən ötürü. Kings and queens, politicians. Gördünüz ki, burada da sıralama var, amma bu suala aidiyyatı yoxdur. Sadəcə bu 5-ci sualda bizə səbəb istəyir. Səbəbimiz də hər kəs istəyir ki, bu məşhur modelləri görsünlər muzeydə. 5-ci cavabımız var. Cavab 2, 4, 5. Bu qədər. Beləliklə biz sizinlə bugün magistratura imtahanında necə mətn işləməyi öyrəndik. Diqqətiniz üçün təşəkkür edirəm.